El dağa qayıdır. 30 ildən sonra Kəlbəcərli Paşa Baba bir neçə minik avtomobilləri olsa belə, əhd etdiyi kimi Kəlbəcərə piyada dönüb. Media TV-nin əməkdaşları çəkiliş üçün həkim Orxan Cəbrailliyə minnətdarlığını bildirir. Kəlbəcərdən Paşa Babanı təqdim edirik. Salam mələkim. Yorulmayasınız. Ara köçüdür. Kəlbəcər köçüdür. Bu günümüzə başlayır. Sökür, sökür. Torpaqlarımız ara gedək ziyarətimizə. Sağ olun, var olun. Ziyarət edib qayıdıq. Maşına niyə yığırsınız bunları? Oldum, sağ olsun. Sağ ol, sağ ol. Maşına niyə yığırsınız be? Maşına niyə mindirik? Əğini daş yeriyib yerimiz. Murovdan nə təraşırdınız bununla, yoxsa? Yox, Murovdan bu malımız özü gəlirdi. Özü gəlir. Kəlbəcər vaxtında o malın cinsindəndə, əri bəkçidir, daşda böyümüşdü. İndi aran torpağında olub, aranın torpağı yumuşaqdır ya, malın dırnağı da yumuşaqdır, daş yeyib. İndi bir ildən, iki ildən sonra bunun dırnağı da dağlar kimi möhkəm olacaq. İnşallah. Sağ ol, sağ ol. Adın nə oldu, Aksaqqal? Paşa baba, Kəlbəcər rayonunun Zəhli kəndindən. Zəhli kəndi, hə, sağ ol. Allah xeyir versin köçü. Sağ ol. Mən çıxarsın, yer yoxdur. Uftan buradan bir nəfə başladım. Ay, dağlar ol, ola. Sən bizə lazımsın. Ay, dağlar. Gör tərpəni, ay, dıh. Kəlbəcərdə propqaya düşür. Ondan atım var, bir Prado'muz var, bir pikabımız var, əhd eləmişdim. Yevlağ rayonundan buraya piyada gəlmişəm ki, piyada getməliyəm torpağıma. Sağ ol, var o. Həməşə yurdumda, yuvanda.